Və bir məsələni də qeyd edim, yadda saxlayın bunu. Yadda saxlayın məndən. O insanlar ki, ibtila olublar, sosial şəbəkələrdə ibtila olublar, imtihan olunublar, bəlaya düşüblər, like xəstəliyinə, baxış xəstəliyinə, çox sağ ol xəstəliyinə, Allah razı olsun xəstəliyinə, yadda saxlayın. O insanlar ki, sənə like atıblar, 10 min, 100 min, 20 min, 1 milyon, qiyamət günü sənin mizana, tərəzinə qoyulmayacaq, vallahi. Heç biri qoyulmayacaq bura, sağ tərəfinə qoyulmayacaq ki, sənin savabını artırsın, qoyulmayacaq, vallahi. Onların alqışları var, çox sağ olları, like-ları, ürəkləri. O ürəklər bu dünyada ürəkdir. Qiyamət günü o ürək tərəziyə qoyulmayacaq, qardaş. 10 min savab olsun sənə, qoyulmayacaq. Gedmə arxasınca onun. Şeytanın vəsvəsəsidir. Həmçinin, o insanlar ki, səni söylürlər, zaur. Pisləyirlər səni. Nə deyirlər buna? Dislike atırlar. Yəni, əksi atırlar. Onlar sənin qiyamət günü mizana sol tərəfinə qoyulmayacaq. Günahlar hissəsinə. Narahat olma yəni. Narahat olma, qardaşım. Səni narahat edən Allahın gözündə nəsən? O səni sevir yoxsa yox? O mədh edir? O razıdır yoxsa yox? İnsanlar yox, vallahi. Azərbaycanın yarısı səndən razı olsun. Allahın gözündə, dünyanın yarısı səndən razı olsun. Allahın gözündə yoxsansa, onları razı olmağı qoymayacaq sənin tərəzinə. Qoymayacaq, vallahi. Yəni, xeyri olmayacaq sənə, faydası olmayacaq sənə, qardaş. Dünyanın yarısı səni pisləsə, qiyamət günü gələndə o sol tərəfə qoyulmayacaq, pisləyirlər səni. Yox, Allahın gözündə yaxşısansa, Allahın rizasını qazanırsansa, bəs edir ki, cənnətə düşəsən sən. Bunu dərk eləmək lazım, başa düşmək lazımdır, qardaş. Allah subhanəhu və teala xalqımızı islah eləsin. Allah təala hamımızı islah eləsin, Allah təala günahlarımızı bağışlasın. Allahdan istəyirəm ki, o qardaşlar ki, bu vaxtı əziyyət çəkib gəliblər, Allah təala hamısının günahlarına kəffarə eləsin. Və sallallahu və səlləmə və barak alə abdihi və rasulihi Muhammed.